Xüsusilə də son dövrlərdə baş verən hadisələrlə bağlı ki, özümə borc bilirəm, ona münasibət bildirim. Mən mətbuatda da münasibət bildirmişəm, çıxışlarımı da yəqin ki, izləmişsiniz və cümə günü də bir daha o hadisələrə münasibət bildirmək istəyirəm ki, ortada təxribat cəhdi var, ortada çox ciddi təxribat cəhdi var, bu proses hardan idarə olunur, bəlli deyil və bu prosesdə din amili qabardılır, dindarların əlinə silah götürüb, bıçaq götürüb, hüquq mühafizə orqanlarının əməkdaşlarına təkbir ya Hüseyn deyib onları qətl eləmək görüntüsü yaradılır. O insanlar kimdir bilinmir, özlərini dindar kimi təqdim edir, özlərini müsəlman kimi təqdim edir, bunu dini bir mübarizə adlandırır. Bunlar hamısı cəfəngiyyatdır. Azərbaycan dövlətçiliyi, dövlətçiliyi anlayışını xahiş edirəm, hamı dəqiq təhlil eləsin, başa düşsün ki, dövlətçiliyə xidmət eləmək, haqqa xidmət eləməkdir. Dövlətçilik bütün mənəvi məsələlərin də qarantıdır. Bugün dünyada hansı ölkələrdə dövlətçilik sarsılıb və nəticədə nələr baş verib görürsünüz. O ölkələrdə biz də olmuşuq. Yəni, insan sabit olmayan ölkələrdə, qarışıqlıq olan, vətəndaş qarşı durması olan ölkələrdə adi gündəli ibadətlərini də yerinə yetirə bilmir. Adı normal həyatını yaşaya bilmir. Ona görə də təhlükəli tendensiyadır və mən bir şeyi hiss eləyirəm, bunu sizinlə bugün bölüşmək istəyirəm. Mən hiss eləyirəm ki, bugün Əhl-i Beyt məktəbi daxilində işit təfəkkürdə olan insanları formalaşdırmaq cəhdi var. Və bu ən təhlükəli məsələdir. Biz uzun illər boyu nəyi çatdırmağa çalışırdıq ki, potensial təhlükə həmin o radikal cərəyanlardır. Onlar təhlükədir, onlar yəni törətdiyi cinayət əməlləri göz önündədir və bunu dinlə əsaslandırırlar. Görünür, düşünüblər ki, indi Əhl-i Beyt məktəbinin daxilində də bunun nümunəsini yaratsınlar ki, desinlər elə bu da bunun tayıdır. Və bu çox böyük, ciddi bir təhlükədir, çox ciddi bir təhlükədir. Hərdən mənə bəziləri, ümumiyyətlə mən bunu qeyd eləmək istəyirəm ki, Azərbaycanda dindarlar bu sınaqdan hələ ki üzü ağ çıxdılar, şükür olsun Allaha. Və mən əminəm ki də üzü ağ çıxacaqlar. Çünki bu prosesdə biz gördük Gəncədə də mən inancılarla, möminlərlə əlaqə saxladım. Orada olan saydan da bəlli olur ki, Azərbaycanın dindar insanları bu məsələdə prinsipial mövqə tutdular və öz mövqelərini də ağılları ilə əsaslandırdılar. Ümumiyyətlə, bunu sübut eləməyə ehtiyac yoxdur, mən düşünürəm. Bunun səhv olduğunu sübut eləməyə vaxt ayırmağa ehtiyac yoxdur. Dövlətçilik hər bir mömin üçün, inanclı insan üçün qırmızı xəttdir. Azərbaycanın inanclı insanları həmişə müstəqillik dövründə də biz baxmışıq, baxın milli azadlıq hərəkatına inanclı insanlar ən fəal cərgələrdə, ən ön cərgələrdə olub. Qarabağ savaşı zamanı, bugünkü günə qədər Azərbaycanın dindarları Azərbaycan dövlətçiliyinin keşiyində dayanıblar. Azərbaycanda bu məzhəb Əhl-i Beyt məktəbi kənardan gəlmiş hansısa bir marginal bir dəstə deyil. Azərbaycan Əhl-i Beyt məktəbinə sadiq Azərbaycan əhalisinin böyük bir hissəsidir. Azərbaycanın iki ənənəvi məzhəbi var, Şiyə və Sünni məzhəbləri. Bunlar tarixən qardaş kimi yaşayıb və Azərbaycanın özünə məxsus Azərbaycanlının dini düşüncəsi var ki, bu düşüncədə agresivliyə tarixən yeri olmayıb. Bu düşüncə tarixi köklərə dayanır. Bu bir gündə yaranmayıb. Bu əsrlərin formalaşdırdığı tərs təfəkkürdür ki, kimlərsə hansısa bir provokasiyalarından bax bu həssas yeri zədələmək istəyir. Ona görə də hamı ayıq olmalıdır və bu fikirlərimi də mənim bu sözlərimi də dəstək, yəni anlayışla qəbul edən insanlardan çoxlu dəstək mesajları almışam ki, təşəkkür ediblər. Mən də hamısına minnətdarlığımı bildirirəm. Bəzən də bəzi insanların müəyyən anlaşılmazlıqları olur. Bəzən təhqirə də hətta keçirlər. Mən belə şeylərə öyrəncəliyəm və mən bunu öz üzərimdə bir vəzifə olaraq hiss eləyirəm. Mən burada öz nüfuzumu düşünüb gedib kənarda oturmuram. Mən düşünürəm ki, bunu etməliyəm. Bunun yolunda kimlərsə də məni qəbul etməyəcək, nəsə düşünəcəksə də mən özümü xərcləməyə hazıram. Tək ki, bu fitnə, bu fəsad alovunun alovlanmasına imkan verməyim. Yəni, düzdür, bu mənim gücümdən xaric ola bilər. Amma ki, yəni, öz gücümüz şişirtmək istəmirəm. İndi hər bir insanın öz bacardığı qədər düşünürəm ki, bu prosesdə doğru, düzgün mövqə tutmalıdır. Və hərdən deyirlər ki, bəs sən niyə problemlərdən heç vaxt danışmırsan? Dəvət eləmək istəyirəm ki, çıxışlarımı diqqətlə dinləsinlər. Cəmiyyətdə olan problemlərə kifayət qədər öz çıxışlarımda yer ayırmışam.
hamısı da qalır o çıxışlar, baxa bilərlər. O problemləri biz qaldırmışıq ki, həll eləyək. Biz bəzən problemi qabardırıq ki, kimlərsə qabardırır ki, qarışıqlıq salsın. Amma problem qaldırılır, onun üçün ki, həll olunsun. Problemləri təkcə səsləndirməmişəm, hətta çalışmışam ki, müxtəlif gücüm çatan qədər, hara sözüm çatırsa problemlərin həllinə öz töhfəmi verə bilim. Bəzən də uğurla da nəticələnib. Bir sıra problemlər olub ki, onun həllində mən də öz töhfəmi vermişəm. Yəni, problemdən danışmaq olar, nəyisə, nədənsə insan narazıdırsa da, bu da mümkündür. Yəni, hər hansı bir iş varsa orada bir problemdən narazılıq da ola bilər, amma bu, mən narazıyam deyə silahı götürüm, əlimə düşüm insanların canına, Allahu Əkbər, ya Hüseyn, adamları öldürüm, sonra da desinlər, bu nə bilim, hansısa dəyərlər uğrunda mübarizədir. Bu, yəni, açıq-aşkar provokasiyadır, təxribatdır, ixtişaşdır. Bunu törədən insanların bir daha tam qətiyyətlə deyirəm ki, İslamla, dinlə hər hansı bir əlaqəsi ola bilər. Problem varsa, problemin ən optimal həll yolları var, hər hansı bir problem olarsa. Və tarix boyu da Əhl-i Beyt məktəbi ona görə öz fərqliliyi ilə seçilib, ona görə Əhl-i Beyt məktəbi insanlar arasında rəğbət qazanıb ki, batil vasitələrə zorakılığa əl atmayıb. Bizim böyüklərimizin tarixinə baxın, zorakılığa məruz qalıblar, təcavüzə məruz qalıblar. Bizim böyüklərimiz insanları öldürmək, qətl etmək, hansısa bir bəzən deyirlər Peyğəmbər də kimisə ölüm hökmü verib, bu başqa bir şeydir. Peyğəmbər bir dövlət qurub və orada Peyğəmbərin sözü məhkəmə hökmündədir. Yəni, cəzalar icra edib insanlar haqqında. Yoxsa ki, insan kim-kimdən narazı oldu, götürsün silahı onun canına düşsün, təsəvvür eləyin, axır nə olacaq bunun? Axırı nə ola bilər? Mən əminəm ki, bu hərəkətlərin nəticəsi inşallah olmayacaq və bunun nəticəsiz qalması da dövlətçiliyimiz üçün, Azərbaycanın varlığı üçün zəruridir və bizim inancımızın qorunması üçün zəruridir ki, mən də bir din xadimi olaraq əlimdən gələni bunun üçün etmişəm, etməyə hazıram, bu yolda da hər şeyimi xərcləməyə hazıram. Allah da mənim niyyətimi bilir, Allah da mənim nə niyyətlə bu addımları atdığıma şahiddir. Mənim heç zaman hansısa bir təmənnam olmayıb, mənim heç zaman hansısa bir mənfəətim olmayıb, mən sizin gözünüzün önündəyəm və neçə illərdir çalışmışam ki, Allah rizası üçün lazım olanı eləyim. İndi kimsə onunla razılaşmaya bilər, onun haqqıdır, amma ittiham eləmək, kimsə qorxaqlıqda, nə bilim mən satqınlıqda ittiham eləmək yaraşmayan hərəkətlərdir və yenə deyirəm, bu kimi ittihamlar da, bu kimi sözlər də bizi öz yolumuzdan döndürə bilməz. Biz çox həssas bir tarixi dönəmdə yaşayırıq. Dünya bugün qaynayan bir qazana bənziyir. Hər yerdə də münaqişələrdə din amilindən ciddi şəkildə suistifadə edilir və imkan verməyək ki, bu tərs təfəkkür Azərbaycana ayaq açsın, problemləri həll eləmək olar. Onun yüzlərlə həll yolları var, o yolları tapmaq lazımdır və tapılır da və bəzən də nələrsə şişirdilir süni şəkildə. Bunlar hamısı yol verilməz hallardır. Bunlara qətiyyətlə yol vermək olmaz. Biz Quran və Əhl-i Beyt məntiqi ilə yaşayırıq. Əhl-i Beyt dəyəri Azərbaycan xalqı üçün ortaq bir dəyərdir, mən dəfələrlə vurğulamışam. Əhl-i Beyt dəyəri bütün ənənəvi məzhəblərimiz üçün bir dəyərdir. Biz qardaş kimi yaşamalıyıq. Din Azərbaycanlının təsəvvüründə bu deyil. Və gəlin, dini zərbə altına qoymayaq belə hərəkətlərimizlə. Əlbəttə ki, bunu eləyənlər burada da yoxdur və inancılar bunu eləməyib. Mən bunu açıq şəkildə demişəm. Bir daha da sözümün sonunda demək istəyirəm ki, kimliyindən asılı olmayaraq, nə şuar qışqırmasından asılı olmayaraq, o insanların inancla, dinlə hər hansı bir əlaqəsi yoxdur və ola da bilməz. Azərbaycan inancıları heç zaman tariximiz boyunca, siz vərəqləyin, belə bir mövqə tutmayıb. Kimin də bizim mövqeyimizlə bağlı sualı, sözü varsa müraciət eləyə bilərlər və sualları da cavablandırmağa hazırıq. Allah bizi zamanənin fitnəsindən, fəsadından qorusun. Allah bizi vəzifələrimizi tanıyıb, o vəzifələri dəqiq icra eləməyə bizi müvəffəq eləsin inşallah.